Salam deyiz. Tempele salam. Bir söz var, yalnızca bir saat adam var. Var mı güzel haberler abi? Demek 16 mayda səhər ikən Fuad səhər saat 10 radələrini evdən çıxıb aptekə gedərkən naməlum şəxslər tərəfindən mülki formada Fuadı podyezdə başlayıblar döyməyə möhkəm və o oradan vırvılsa onların əlindən və küçəyə çıxırıb ki polis çağırın və bu moment bunlar çıxırlar küçədə bir də başlayırlar bunu döyməyə ki polis bizik. Ki biz özümüz polisik və küçədə döyüblər, sonra da onun qoluna naruşniki geyindiriblər çox əcayib formada, çünki qollarından uca naruşnikin izləri var və çoxlu bədən xəsarəti alıbdır Fuad Abbasov. Mən indi bugün Ximki şəhər məhkəməsində Fuadın postanovleniyasını aldım. Döyülmə tarixində heç vaxt FSB iştirak eləməz. Çünki aynı profesionalı, onlar öz işlerini bilirlər və açıq-açığına oğulları döyüb Fuadı və girib podyezdən də serveri götürüblər ki, çünki hər yerdə kamera var, götürüb serveri götürüblər ki, bu barədə heç nə informasiya, heç yerdə informasiya olmasın. Fuadla da görüşdü, danışdı, pozisiyamı mən ona başa saldım, gələcəkdə nə iş görmək lazımdır bizə. Fuad mə tam razılaşdı və Allahın köməkliyi ilə ayın 28-i axşam, gecə Fuad Bakıda olar.